Salam axşamınız xeyir, hörmətli YouTube və TikTok izləyiciləri, sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəri, Gəncə şəhərindən, Gəncə Moldan təxminən hal-hazırda Gəncə Molda görmək mümkündür. 100 metr aşağı, yəni Novostroykada 10 mərtəbəli binanın 9-cu mərtəbəsindən hər bir əşyaları ilə 2 otaqlı mənzil kiraya verilir. Qiyməti 650 manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. İndi isə deməli qəsdini otağı göstərirəm. Yəni qona otağı da demək olar. Eyni zamanda mətbəx kimdə başa düşmək olar. Qarşıda mətbəxidir. Evdə yaşayış olmayıb. Hər bir əşyası, yəni işlənilməyib, təzə alınıb. Bax, eyni zamanda xaladinlik. Bütün evdə hansı əşyalar görsünüz. Bax, bura deməli mətbəxidir. Mətbəxi bu cürdür. Dediyim kimi qiyməti 650 manatdır. 5 mərtəbəli, 5 nümrəli məktəb binanın qarşı tərəfində yerləşir. Yəni bu əraziyə yaxın olan məktəb dedim. Eyni zamanda bu tərəfdən 27 nümrəli məktəbdə demək olar. Gəncə Moldan təxminən 100 metr aşağıdır. Yəni Novostroykadan yerləşir bu mənzil. 10 mərtəbəlidir. 9-cu mərtəbəsində yerləşir. İndi isə otaqlardan birini göstərirəm. Televizor, divan, jurnalın stolu olacaq burada. Hər iki otaqda kondisioner var. Kombi sistemidir. İndi isə hamamına keçirəm. Hamamı çox əla, yəni evin özü olduğu kimi çox əla təmir olunub. Bura isə bax hamamıdır. Hamamı necə görürsünüz, bu cür də var. Bundan başqa bildiyiniz kimi, yəni bura şəhərin mərkəzidir, qapısı dəmirdir. Bura isə koridorudur, indi isə ikinci otağa keçirəm. İkinci otaqda olan əşyalar bunlardır. Eyni zamanda kondisionerini görmək mümkün olar. Kombi sistemidir hər bir otaqda. Bura isə ikinci balqondur, yenidən şəhərin xarici görünüşünü göstərirəm. Bu binanın qarşısından hədsiz dərəcədə deməli marşrutlar işləyir. Bundan başqa Gəncə qalasının üst tərəfi də demək olar. Yəni başqa regionlar üçün deyim. Ancaq Gəncə Molu yenidən sizə göstərirəm. Bax, qarşıda olan, qırmızı olan, rəngdə olan bina Gəncə Moldur. Şəhərin mərkəzidir. Yenidən deməli şəhərin bir hissəsini sizə göstərirəm. Bax, belə bir iki otaqlı mənzilin kiraya qiyməti 650 manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Sizlərə uğurlar.